Ukrayna Prezidenti Volodymyr Zelenski NATO dövlət və hökumət başçılarının iyunun 28-i və 30-unda İspanyanın paytaxtında keçiriləcək görüşünə dəvət olunacaq. Dövlət başçısı samitdə iştirak edəcək. İspanya hökumətinin NATO və digər qurumlarla koordinasiya ilə samitə hazırlığı yekunlaşdırıldığı bildirilir. Məlumata görə görüşün yekun proqramı hələlik Alyans tərəfindən təsdiqlənməyib. Bundan sonra Ukrayna prezidentinə görüşdə iştirak etmək üçün dəvət göndəriləcək. NATO baş katibinin müavini Mircea Joane isə bildirib ki, Zelenski iştirak edəcək. Samitdə ümumilikdə 5000-ə yaxın iştirakçının, nümayəndə heyətlərinin və müxtəlif təşkilatların üzvləri, jurnalistlərin olacağı gözlənilir. İclasa 40-dan çox beynəlxalq liderlər gəlməlidir. NATO ölkələrinin 30 dövlət və hökumət başçısı ilə yanaşı Avstraliya, Avstriya, İrlandiya, Kipr, Malta, Yeni Zelandiya, Finlandiya, İsveç, Cənubi Koreya və Yaponiyanın da iştirakı gözlənilir. Samitdə Avropa qurumlarının rəhbərləri də iştirak edəcək.